Bugünlərdə hamının paylaşdığı və mənə də çoxu tərəfindən göndərilən 8 yaşlı oğlan uşağın sünnətdən sonra cinsiyyət üzvünün zədələnməsi xəbəri məni də üzdü. Siz bunları xəbərlərdə görürsünüz, amma biz təəssüf ki, belə uşaqlarla sıx qarşılaşırıq. Bəs bu problemlərlə üzləşməmək üçün nə etmək lazımdır? Birincisi, sünnətdən öncə mütləqdir ki, uşağı bir uşaq ruhu tərəfindən, mütəxəssis tərəfindən bir dəyərləndirilməlidir. Cinsiyyət üzvünün sünnətə əngəl bir vəziyyəti varmı baxılmalıdır. Bəzən olur ki, uşaqda hipospadiya olur. Belə olan hallarda sünnət məsləhət edilmir. Bəzən olur ki, uşaqda qasıq ya da xaya problemlər olur ki, elə olan hallarda da sünnəti planlayanda sünnətlə birlikdə bu problemi ortadan qaldırırıq. Bəzi uşaqlarda gömülən cinsiyyət üzvü olur. Gömülən cinsiyyət üzvü olan uşaqlarda qasıq üstü pi toxuması çox olur və belə uşaqlarda sünnət icra ediləndə sünnət dərisi çox kəsilə bilir. Bunlarla çox qarşılaşırıq. Sünnət dərisi çox kəsilir və uşaqda sünnət əksikliyi səbəbilə cinsiyyət üzvü kiçik olmuş olur. Bu gələcəkdə cinsiyyət üzvünün kiçik qalmasına, əyriliklərə səbəb ola bilər. Bu ciddi problemdir. Ona görə əgər uşaqda cinsiyyət üzvü gömülürsə, buna sünnət edilməməlidir. Əgər kiçik yaşlardırsa, biz belə uşaqları biraz böyüməsini gözləyirik, qasıq üstü pi toxumasının azalmasını gözləyirik. Əgər biraz böyük uşaqdırsa, çəki verməsini məsləhət görürük. Çəki verə bilmirsə və ya verdikdən sonra yenə cinsiyyət üzvü gömülürsə, onda sünnət deyil, cinsiyyət üzvünün gömülməsi əməliyyatı icra edirik. Beləcə cinsiyyət üzvünü ortaya çıxarırıq və oradakı dərini, yəni sünnət dərisini cinsiyyət üzvünün ölçüsü qədər, ölçüsünə uyğun şəkildə kifayət qədər saxlayıb, artıq dəri ancaq sünnət icra edilir. Yəni ki, mütləqdir ki, birincisi uşağı mütəxəssis tərəfindən müayinə edilməlidir. İkinci, bu xəbərlərdə də gördüyümüz kimi, düzgün alətlərin istifadə edilməməsi nəticəsində cinsiyyət üzvü zərər görə bilər. Lazer adlanan monopolyar kotorilə edilən sünnətlərdə təəssüf ki, cinsiyyət üzvü, cinsiyyət üzvünün baş hissəsi, sünnət dərisi və hətta CD kanalda zərər görə bilər. Bu kimi fəsadlar geri dönüşümü olmayan, bəzən ciddi əməliyyatları tələb edən problemlərdir. Üçüncüsü də gigiyenik, yəni steril olmayan mühitdə sünnət icra edilirsə, sünnət sonrası yara infeksiyaları, qanamalar kimi problemlər görülə bilər. Yəni ki, sünnət bir əməliyyatdır. Bunu küçümsəyərək, buna diqqət edilməyərək icra edilirsə, uşaqda həyatı boyunca daşıyacağı problemlər qala bilər. Ya düzgün mütəxəssis seçərək sünnəti icra etdirin, dəlləklərə bu işlə təcrübəsi olmayan və düzgün alətlə işləməyən həkimlərə sünnət olunmamalıdır təəssüf ki, və ya sünnət icra etməyin. Bu qədər.